Rusiyada şəkər tozu qıtlığı yaranıb. Artıq şəkər tədarükü zəncirinin iştirakçılarının mağazalara daşınmalarının gecikməsinin qarşısını almaq üçün yoxlamalar aparılır. Həmçinin Baş Prokurorluq şəkərin qiymətini süni şəkildə artırmaq cəhdlərindən sonra istehsalçıları yoxluyor. Bütün bunlar isə mağazalarda şəkər tozu almaq üçün uzun növbələr yaradır. Marketlərə gətirilən şəkər tozu isə bir dəqiqənin içində yoxa çıxır. İnsanlar bu məhsula görə saatlarla dayanaraq növbə gözləyirlər və bir-birini əzərək daha çox məhsul götürməyə çalışırlar. Görüntülər yəqin ki, bir çoxumuzda dejavu hissi yaratdı.